imkan vermirlər uşaq öz nənəsinə. Bu gün sabah görbəgör olacaq nənəsinə bir kəlmə söz verir. Qoymurlar buna da. Belə qanun olar, belə dövlət olar. Bir iki günlük mənim vaxtım qalır. Cavan uşaqdır, günahsız uşaqdır. Ona parıb atmışsın. Heç olmasa danışmağımıza imkan verir. Zəng eləmir, mənə deyir ki, mən bir dəfə özüm zəng elədim. Dedi ki, hələ çox tezdir, deyir. Hələ heç nə aydınlaşmıyor, deyir. Ona görə deyir ki, yuvan gəldi, getdi ki, insan. Artıq 10-cu gündür. Bu Bəhruzla mən heç bir əlaqə saxlaya bilmirəm. Nə danışa bilirəm telefonla, nə də mənimlə, məni onunla görüşməyə qoyublar. Heç bir günahı olmayan Nəvəm Bəhruz niyə tutulub? Səbəbi nədir? Mən onu bilmək istəyirəm ki, günahın nədir Nəvəm Bəhruzun ki, onu tutub salıblar türməyə. Mən bunun üçün gəlmişəm. Mənə onun günahını desinlər. Məni onunla görüşdürsünlər. Məni onunla danışmağa icazə versinlər. Bunların heç biri yoxdur. Nəvəm Bəhruz ancaq sülh istəyən bir gəncdir. Sülh istəyən gəncləri tutmalıdırlar. Günahı nədir sülh istəyən gəncdir? Bizim bütün gənclərimiz hamısı sülh istəyir. Müharibə istəmirlər. Ona görə də mən də Nəvəm Bəhruzun dalınca ona görə gəlmişəm ki, bu haqsızlığı dövlətdən tələb edeyim ki, mənim bu haqsızlıq günahı mənim nəvəmdən götürsünlər. Mənim nəvəm heç bir şeydə günahkar deyil. Heç nədə. Oxuyur, Ali Sabatlı oğlan. Heç zaman heç bir günahlı iş görməyir. Ondan da əlavə ancaq bu sülh istəyir. Xalqlar arasında, millətlər arasında sülh istəyir. Buna görə tutmaq lazımdırmı, türməyə salmaq lazımdırmı gəncləri? Günahı nədir bu adamın, mənə desinlər. Yanına gəlmişəm, kitab gətirmişəm onun bir neçə. O kitabları da götürməyiblər, məndən qaytarıblar. Deməli, bu adama iki kitab da oxumaq olmaz. Tamamilə heç kəsinlə danışmaq olmaz. Otağında tək-tənha oturub, gözləyirlər ki, bunun başına hava gəlsin. Budur o məqsədləri. Telefondan, kitabdan, hər şeydən niyə məhrum eləyiblər? Səbəb nədir? Bizə də aydınlaşdırsınlar bunu. Bu adamın günahı nədir? Heç bir dəfə də mən onun nə hələ bu vaxtacan danışmamışam. İmkan vermirlər, qoymurlar danışmağa. Bax, budur. Mən bunun üçün gəlmişəm şikayət eləməyə. Ki, bu qədər zülmü, əzabı, günahsız adamın üzərindən götürün. Mənim ombudsmanla görüşmək istəyirəm və ombudsmana şikayətim var ki, mənim uşağıma nahaq yerə zülüm eləyirlər. Məni də onunla nə görüşməyə, nə danışmağa heç nəyə qoymurlar. Mən xahiş edirəm, mənə yardım verəsinlər. Bu nahaqlıq, bu necə deyirlər, şər, böhtan Nəvəm Bəhruzun üzərindən tezliklə götürülsün. Onun günahını desinlər. Mənə də imkan versinlər, onunla danışım, görüşüm. Mənim istəyim budur. Nəvəmin günahsız olduğunu ərzədə də qeyd elədim, özlərinə də dedim. Mən indi bunlardan, ombudsmandan ancaq xahişim, bir dənə xahişim var. Həqiqətin tərəfində olsunlar və mənim nəvəmə yardım eləsinlər. Nəvəmin yalan danışmadığını, nəvəmin dövlətə xəyanət etmədiyini bir daha sübut eləməyə, dünyaya sübut eləməyə hazıram. Çünki mənim nəvəm Bəhruz heç zaman vətəninə xəyanət etməyib, edən də deyil. O yanca ancaq sülh istəyir. İstər erməni ilə, istər yəhudi ilə, kim olursa olsun. Deyir ki, sülh şəraitində yaşayaq. Mənim nəvəmin günahı budur. Sülh şəraitində yaşamaq istədiyinə görə günahkardır. Ona görə də tutub detaqa işçilərə aparırlar onu. Nə var, nə var? Orada erməni sözü işlədilib. Erməni sözünü bütün millətimiz ta yuxarılardan tutmuş aşağılara qədər erməni sözünü hər birimiz işlədirik.
Çünki uzun illər ermənilərlə bir yerdə yaşamışıq, oturmuşuq, durmuşuq, qız vermişik, qız almışıq, sülh şəraitində yaşamışıq. Mənim nəvəm də deyən ancaq budur. Və bu, vətənə xəyanət deyil. Bu, bütün xalqların arzusudur ki, hər xalq, hansı millətdən olursa olsun, sülh şəraitində yaşasınlar. Bunu hər kəs istəyir. Onu istəməyən varsa, deməli, o insan insan deyil. Sülh şəraitində yaşamaq istəməyən varsa, o insan deyil. Gərək bütün insanlar millətindən asılı olmayaraq, ancaq sülh hissəsinlər bu dünyada. Mənə nə dedilər, heç bir şey düzələcək, yardım edəcək, bacardığımız qədər. Bu oldu. Mən sadəcə hər kəsdə təmiz vicdan axtarıram. İstəyirəm təmiz vicdan sahibləri olsun, bizim vəzifədəkilər. Həqiqəti aşkara çıxartsınlar. Həqiqəti desinlər, şər, böhtan deməsinlər mənim nəvəmə. Heç bir şər atmasınlar mənim nəvəmə. Olanı desinlər. Qorxmasınlar həqiqətdən. Hər zaman həqiqəti demək lazımdır. Danışmağa imkan vermirlər, görüşməyə imkan vermirlər. Mən 20 manatlıq onun üçün taç kart alıb vermişəm. Yenə də danışmağa qoymurlar. Axı, niyə? Niyə? Sual olmur. Niyə danışmağa icazə vermirlər? Düşmən düşmənlə, telefonla danışa bilir. İmkan vermirlər uşaq öz nənəsinə. Bugün sabah görbəgör olacaq nənəsinə bir kəlmə söz edir. Qoymurlar buna da. Belə qanun olar, belə dövlət olar. Bir-iki günlük mənim vaxtım qalır. Cavan uşaqdır, günahsız uşaqdır. Ona parıb atmışsın. Heç olmasa danışmağımıza imkan verir. Heç olmasa iki kəlmə bu qoca nənəsinə deməyə imkan verir. Ata yox, ana yox, qardaş yox, bacı yox. Tək tənha bir yetim uşaqdır. Qızıl medalla universitet qutarıb. İngilis dilində əla qiymətlərlə Tarlus Universitetində doktoranturanı oxuyur. Belə adamın günahı nədir? Nə günah eləyir? Azərbaycana nə pislik eləyir? Hansı günahları deyib Azərbaycanın üstünə? Adamda vicdan gərək. Düzgün, təmiz axtarış gərək ki, bu adamın günahı nədir? Və onu sübut eləsin. Yalandan şəri atmasınlar bu uşağın üstünə.